1991-1997-ci illərdə xəsarət almış şəxslərə birdəfəlik ödənişlərin həyata keçirilməsi ilə bağlı hazırlıq işləri yekun mərhələsinə çatıb. Bu istiqamətdə islahatın maliyyələşdirilməsinə 120 milyon manat məbləğində vəsaitin sərf edilməsi nəzərdə tutulur. Bunu Dövlət Sosial Müdafiə Fondunun İdarə Heyətinin sədri Himalay Məmişov deyib. O bildirib ki, artıq birdəfəlik ödənişlərin verilməsi ilə bağlı qaydalar da hazırlanaraq adiyyəti üzrə baxılması məqsədilə dövlət orqanlarına təqdim olunub. Birdəfəlik ödənişlərin əsasən proaktiv qaydada həyata keçirilməsi nəzərdə tutulur. Belə ki, burada da bu kəsimdə olan insanların hər hansı bir ünvana müraciət etmədən öz hüquqlarının reallaşdırılmasına dəstək göstəriləcəkdir. Hansı şəxslərin ki, biz sənədlərini elektron sistemlərdən aşkar etmişik, onlara proaktiv qayda maksimum təyinatlar həyata keçiriləcək. Lakin sənədlərini sistemdə aşkar edə bilmədiyimiz şəxslər tərəfindən də kağız üzərində müraciətlərin həyata keçirilməsi sözsüz ki, təmin olunacaqdır. Həmin şəxslərə imkan yaradılacaq ki, öz müraciətlərini Dövlət Sosial Müdafiə Fondunun yerli bölmələri və yaxud dost mərkəzləri tərəfindən təmin edə bilsinlər, öz müraciətlərini edə bilsinlər və həmin şəxslərin müraciətləri araşdırılıb, onların bu ödənişi alma hüquqlarına baxılsın. Himalay Məmişovun sözlərinə görə həmin ödənişlərin nağdsız qaydada verilməsi nəzərdə tutulur. Həmin şəxslərin adına bank hesabı açılacaq və ödənişlər əgər cari ödəniş alan şəxsdirsə, mövcud kart hesabına, əks təqdirdə isə adlarına açılmış bank hesablarına köçürülmüş olacaq. Sədr həmçinin bildirib ki, birdəfəlik ödəniş alma hüququ olanlar qısa müddət ərzində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin elektron sistemində yaradılacaq portal vasitəsilə proaktiv ödəniş alıb-almamaları, kağız üzərində müraciət etmələri və yaxud əgər proaktiv ödəniş edilibsə, öz ödənişlərini hansı bankın hansı filialından əldə edəcəkləri barədə məlumat əldə etmiş olacaqlar.